Dostlar, hamını salamlayıram. Bugünkü dərsimiz bizim belə maraqlı, super effektli bir foto yaratmaq olacaq dərsimiz. İlk öncə biz Bakının şəklini götürürük. Mən artıq bunu etmişəm. Bakını tapmışam maraqlı bir şəklini. Bax, budur. Şəklin sadəcə bu alovlar bina sol tərəfdə durduğunu görə mənə sərf etmir. Ona görə bunu fırladıram. Baxın, imagelə fırladıram, horizontal və keçirdirəm bu tərəfə. Belə etdikdən sonra, daha sonra məndə hazır, bax, belə bir şəkil var. Yəni, telefon əllə olan şəkil var. Mənim buradan əli və applicationları yox etmək lazımdır. Yəni, əli fondan ayırmaq, fon olmasın və içindəki applicationları yox etmək lazımdır. Bunun üçün mən, bax, bu kəsimdən istifadə edəcəm. İlk öncə, razmeri burada böyüdürəm, eləyirəm 24 və rahat bu hissəni götürdüm. Gördünüz ki, əgər fikir verirsiniz, dala qaydım, görsədim sizə. Baxın, bunu razmeri biraz balacalım, 8 qoyum, rahat olsun kəsim etməyə. Baxın, fikir verirsiniz, əgər qırağa çıxırıqsa, qırağa çıxıntı varsa, Alt-ı basaraq dala qayıda bilərsiniz. Yəni, kəsimi içəri sala bilərsiniz. Alt-ı basaraq. Bax belə. Bu, belə kəsim etdiyinizə mən bunu tam göstərməyəcəm. Daha sonra eyni cür kəsim ilə. Yaxşı, gəlin dostlar, mən sizə görsədim. Mən artıq kəsim etmişəm deyə. Baxın, əli fondan ayırdım. Ctrl-J basaraq fondan ayırıram. Daha sonra eyni kəsimi götürərək içərisindəki applicationları yox edirik. Onun üçün burada faizi azaldıram. Eləyirəm 3-4% və başlayıram kəsim etməyə. Üzr istəyirəm. Fikir verirsiniz, keçdi əl hissələrinə. Artıq bizə buralar lazım olmadığına görə biz buraları silə bilərik. Yəni, bizə buralar lazım deyil. Fikir verdiniz, keçdim bu hissəyə, bura bizə lazım olmadığına görə alt-ı basıram və buraları yığışdırıram. Bunu etdikdən sonra deməli, delete-ə basırıq və Ctrl-D basaraq kəsimi yığışdırıq. Artıq bizim əlinə olan qatımız ayrı fondan ayrıldı. Bunu etdikdən sonra, baxın, atırıq Bakı şəhərin üzərindəki olan fotoya, böyüdürük və beləcə yerləşdiririk. Belə bir bizə uyğun variantda yerləşdiririk. Belə. İki dəfə basaraq, burada Zamok şəhəri var, onu OK edirik, Zamok şəhərini yığışdırdıq. Daha sonra Ctrl-J basaraq şəkilimizi kopyalayırıq və kiçildirik. Biraz kiçildirik və yuxarıya qaldırıb fırladı. Baxın, belə bir şey edib yerləşdiririk. Enter basıram. Daha sonra kəsim edirəm. Bir dəfə klik edərək. Daha sonra bir dəfə klik. Bu kəsimlər haqqında sizə ətraflı daha əvvəlki videolarda danışmışam. Yəni, belə kəsim etdim. Delete-ə basıram, pozuram. Ctrl-D basaraq kəsimi yığışdırıram. Bu hissələr xırda olduğuna görə pozandan istifadə edəcəm. Pozana götürürəm və başlayıram pozmağa. Bəli, dostlar, bunu etdim. Bundan sonra keçirik aşağıdakı fonu. Yəni, bu fona keçirik, slow-a keçirik, gedirik filter, blur, tilt shift-ə keçirik, blur, tilt shift. Heç bir şey etmirik, sadəcə, bax, buradan tutub dartırıq aşağıya. Bax, beləncə edirik. Və OK basırıq, enter. OK.
Okey. Yükleme gelir ve şekilimiz bak belə blur effektini alır. Ve daha sonra artık sizin öz zövqünüzə uygun burada nəsə rənglər düzəldə bilərsiniz. Məsələn, mən gradin məhbilə rəngi dəyişərək okey basıram. Burada deyirəm multipli və biraz faizini azaldırım. Belə bir şey. Daha sonra gedirəm. Bura. Burada color balansı yaradıram. Belə. Dostlar, artıq bizim şəkilimiz tam hazırdır. Yəni, istədiyimiz şəkili aldıq, fotonu aldıq. Və burada istədiyimiz ürək sözlərimizi yaza bilərik. Bakı haqqında və yaxud da digər fonda şəkil başqadırsa, kimsə haqqında nəsə ürəyin istədiyiniz sözləri yaza bilərsiniz. Təyini basaraq ürəyin istədiyiniz bir sözü yazırsınız. Dostlar, əgər dərs sizin xoşunuza gəldisə, like edin, kommentlərinizi gözləyəcəm, fikirlərinizi bizimlə bölüşün. Uğurlar.